Salam. Efirdə hüquq işığında verilişinin növbəti buraxılışıdır. 2015-ci ilin artıq son gününü yaşayırıq. Bu il ölkəmizdə insan hüquqlarının vəziyyəti ilə bağlı müəyyən hadisələrlə əlamətlər oldu. Təxmini 20 il bundan öncə Azərbaycanda yeni konstitusiya qəbul olundu və konstitusiyamızın əsas hissələrindən biri fundamental insan hüquq və azadlıqları təşkil edirdi. Bəs görəsən bu 20 il müddətində bizdə insan hüquqlarının vəziyyəti sayəsində haradan haraya gəlmişik? Eyni zamanda 2015-ci il insan hüquqlarının qorunması baxımından necə yadda qalıb? Bu məsələlərlə bağlı hüquqşünas Ələsgər Məmmədli ilə söhbət edəcəyik. Hoş gəlmişsiniz Ələsgər Məmmədli. Təşəkkür edirəm. Ələsgər Məmmədli, konstitusiyamızın qəbulundan 20 il keçdi və 2015-ci ildə insan hüquqlarının vəziyyətinə dair bir mənalı fikir yoxdur. Müsbətə doğru gedib, vəziyyət yoxsa mənfiyə doğru. Necə dəyərləndirərdiniz 2015-ci ili? Hər bir ili yola salır. Həmişə il qəbul etdiyimiz zaman, qarşıladığımız zaman çox gözəl ümidlərlə qarşılayırıq və gözəl arzularla qarşılayırıq ki, inşallah bu il filan şeylər olmasın, daha yaxşı günlər olsun. Təəssüf ki, il qutaran zaman, hər zaman yenə təəssüf ki, kaş ki sözləri ilə qutarırıq. Bu il də həmin anlayış çərçivəsi çox dəyişmədi. 2015-ci il insan hüquq azadlıqları baxımından mən düşünürəm ki, əgər son 20 ili biz qarşılıqlı olaraq qiymətləndirməyə götürsək, yəni sizin dediyiniz kimi 95-ci ildə qəbul olunan konstitusiyadan, insan hüquq və azadlıqlarının vəziyyətində daralma prosesi, hansı ki bu 2009-10'dan sonra daha sürətlə gedirdi, hüquq və azadlıqların daralma prosesi genişləyib, yəni daha da çox daralıb və 2014-də olan bir çox məhdudiyyətlər 2015-də tamamlandı. 2015-də yeni məhdudiyyətlər gətirildi. Bu müxtəlif sferalarda indi danışdığımız zaman bunları ayrı-ayrılıqda mən aça bilərəm. Və təəssüf ki, cəmiyyətin gözləntisi ki, daha demokratik islahatların olması, təməl haqq və azadlıqların, xüsusilə insan hüquq və azadlıqlarının fundamental hissəsi kimi bilinən sərbəst toplaşma azadlığı, birləşmə azadlığı, ifadə azadlığı, yaşama azadlığı, mülkiyyət azadlığı, bunlarla bağlı problemlər hər kəsin ümidi idi ki, bitəcək, amma təəssüf ki, bu ildə həm bunun qanunvericilik bazasında, həm də praktik olaraq tətbiqində xeyli problemlər, xeyli dərin problemlər yaradıldı. Hətta, məsələn, vicdan azadlığı kontekstində məsələyə yanaşdığımızda ki, bu da təməl hüquq və azadlıqlardan biridir. Burada da çox daralmalar və hətta antikonstitusion daralmalar müşahidə olundu. Ümumi götürdükdə 2015-ci il mən düşünürəm ki, qaçırılmış fürsət ili kimi qiymətləndiriləcək gələcəkdə. Çünki bu il bir dönüş ili ola bilərdi. Bu il cəmiyyətlə, cəmiyyətin ayrı-ayrı təbəqələri ilə bir barış, bir xoşgörü, bir cəmiyyətin uzlaşma mədəniyyətinin başlanğıcı ili ola bilərdi. Təəssüf ki, biz bunu bu il görə bilmədik. Rəskər bəy, biz də həmişə vurğuladık ki, qanunvericilik çox təkmildir və hər şey öz əksini çox gözəl tapıb. 2015-ci ildə Azərbaycan qanunvericiliyində insan hüquqlarının qorunması baxımından hansı dəyişikliklər oldu? İstər mənfiyə, istər müsbətə? Mən təəssüf ki, müsbət yadda qalacaq o qədər də dərin bir şey yoxdur. Çünki bütün məhdudiyyətlərin, bütün tənzimləmələrin, dəyişikliklərin bir məqsədi var idi, məhdudiyyətləri biraz daha necə genişlədə bilərik. Mən indi ardıcıl deyəcəm, məsələn, əgər biz vicdan azadlığı məsələsində toxunsaq, burada xeyli məhdudiyyətlər yarandı. Dini ekstremizə qarşı mübarizə haqqında qanunvericiyə yeni müddəalar gətirildi və həmin müddəalarda daha əvvəl mövcud olmayan, məsələn, polisə dini ekstremizlə mübarizədə birbaşa silah istifadə etmək hüququ verildi. Və burada yaxın təhlükə, ondan sonra qarşı qoyma və ya deyək ki, silahlı hər hansı bir qarşı durmaya qarşı silah istifadə etməyə, xəbərdarlıq etmə anlayışları yoxdur. Birbaşa dinin ekstremizmə qarşı mübarizə zamanı sərbəst silah istifadəsinə imkan yaradıldı. Bu bir, mən düşünürəm ki, hüquq və azadlıqlar baxımından limiti olmayan bir istifadə imkanıdır. İkinci bir məqam, yenə dini etiqad azadlığı haqqında qanunvericiliyə gətirilən dəyişiklik və daha sonra buna paralel cinayət məcəlləsinə dəyişiklik oldu. Xaricdə dini təhsil alan şəxslərin Azərbaycanda hər hansı bir məclisin aparması, dini ayinlərin icrası qadağan olundu və buna görə birbaşa cinayət məsuliyyəti yaradıldı və hətta bir ilə qədər həbs cəzası müəyyən olundu. Düşünün, adam
hiçbir qəsd yoxdur, hiçbir zərər anlayışı yoxdur, heç kimə zərər vermir. Sadəcə hansısa məclisi savadlı olduğu üçün deyək ki, bunu dəvət edək ki, gəl bu məclisimizi apar. Bu artıq cinayət məsuliyyəti yaradır. Yəni bu hüquq və azadlıqlar baxımından balanslı bir tənzimləmə ola bilməz. Digər bir məsələ yenə bu kateqoriyada. Məsələn, bilirsiniz ki, 91-ci ildən sonra biz müstəqilliyimizi qazandığımız zamandan sonra ən çox bizdə arzu olunan medianın senzuran ləğv olunması, o xüsusi dönəmlərdəki bu tətbiq olunmuşdu müharibə zamanı. Ondan sonra azadlıqların genişləməsi və s. Kivin təsisində rahat şəraitin yaradılması və 2001 Avropa Şurasının üzv olduğumuz zaman qanunvericilikdə bununla bağlı bütün liberallaşmanı aparmışdıq. Məsələn, Kif hər hansı bir razılığa ehtiyac olmadan təsis oluna bilirdi. İndi yeni dini etiqad azadlığı haqqında qanunvericilikdən sonra Kif haqqında qanuna da bir dəyişiklik gətirildi və məhz əgər jurnal, qəzetlər və ya kütləvi informasiya vasitəsi təsis olunan zaman hər hansı bir dini aspekt nəzərdə tutulubsa, o zaman artıq bunun birbaşa təsis olması mümkün deyil və müvafiq dövlət qurumundan ki, bu bilirsiniz, komitədir, oradan icazə aldıqdan sonra ancaq qeydiyyat alına bilər. Yəni, demək istədiyim, Kivin də sərbəst qeydiyyatına artıq bir məhdudiyyat da buradan gəldi. Bu il daha nə baş verdi? Məsələn, media azadlığı baxımından, ifadə azadlığı baxımından ən ciddi problemlərdən biri xarici kütləvi informasiya vasitələri jurnalistlərinin Azərbaycanda fəaliyyətinə gətirilən tənzimləmə adı altında məhdudiyyətlər oldu. Xarici İşlər Nazirliyi bir akreditasiya qaydası müəyyən etdi. Həmin qaydada artıq deyil xarici, eyni zamanda Azərbaycan vətəndaşı da xarici qurumlar üçün işləyəcəksə, baxmayaraq ki, o ölkədədir, o heç aradan viza alıb gəlməyib və Azərbaycan vətəndaşıdır. Onun belə Xarici İşlər Nazirliyində xarici jurnalist kimi akreditasiya olma şərti gətirildi ki, bu özü nonsensdir. Yəni, Kif haqqında qanunun 53-cü maddəsi əslində orada sadəcə xarici jurnalist ifadəsindən istifadə edib. Xarici jurnalist, jurnalistin xarici vətəndaş olması anlamına gəlir. Amma Azərbaycan vətəndaşı olan şəxs xarici Kif üçün işləyən, istənilən freelance, sərbəst işləyən jurnalist bunu edə bilər ki, bu yollar bağlandı. Bu, digər bir məqam. Xüsusilə bu il, əgər diqqət eləsək, tətbiq olunan normalardan biri bərabərlik hüququ ilə bağlı yaranan problemlərdir. Konstitusiyanın 25-ci maddəsi. Bilirsiniz, rayon qeydiyyatlı nömrəli maşınların Bakı şəhərinə buraxılmamasına dair Nazirlər Kabinetinin tənzimləməsi bilavasitə Konstitusiyanın 25-ci maddəsinə ziddir. Çünki Konstitusiyanın 25-ci maddəsində bütün təbəqələrin, sosial təbəqələrin, regional təbəqələrin və s. qanun qarşısında bərabərliyindən söhbət gedir. Yəni, siz bu və ya digər formada avtomobilin nömrəsinin başındakı olan rəqəmə görə insanları ayıra bilməzsiniz. Əgər tətbiq etsəniz belə, bu tip normalar məhəm dövlətlərdə olur. Deyək ki, tək nömrələr, cüt nömrələr. Burada yenə hər kəsə şamil olma var. Amma 0-1 olması 10 olar ifadəsi konkret olaraq məhdudlaşdırmadır və bu məhdudlaşdırmada da xüsusilə Azərbaycanın ölkə ərazisinin 70%-dən çoxunun bilavasitə paytaxtla ehtiyacı olan bağlantılar, həm tibbi deyək ki, müalicə ilə bağlı, həm avtomobil servislərinin xidməti ilə bağlı, həm təhsil ilə bağlı, həm ailə münasibətləri bağı ilə bağlı ki, bu zaman-zaman günübirlik səhər gəlib axşam qayıdacaq ailələr var. Bunların heç birinin şəhərə öz avtomobili ilə və ya öz xəstəsini öz avtomobilindən gətirmə şanslarını əlindən aldılar ki, bu da bu qaydalarda konstitusiya ziddir. Bir digər hüquqi tənzimləmələrdə, yəqin ki, sizin də cəmiyyətin də diqqətini çəkib, cərmələrin çox yüksəldilməsi. İstənilən halda, mən sizə bir analogiya deyim də, Avropa İnsan Hüquqları Məhkəməsinin bir qərarı var. Məsələn, onlar kompensasiya, deyək ki, hər hansı bir proses pozulub və buna görə təzminat ödənir, kompensasiya ödənir. Kompensasiyanın həcminin 50, minimum əmək haqqının 50 mislindən çox olmasını hüququn pozulması kimi qiymətləndirirlər. Düşünün ki, Azərbaycanda minimum əmək haqqı 105 manatdır. Amma sərbəst toplaşma haqqında qanunvericilikdə son gələn, edilən, təklif olan dəyişiklikdə sərbəst toplaşma azadlığının qanunsuz olaraq istifadəsi, yəni ki, deyək ki, müraciət edibdir şəhər icra hakimiyyətinə, ona deyə bilər ki, icazə vermirik, amma çox vacib bir məsələ imiş, bunlar toplanmaq istəyirlər. Bu zaman hüquqi şəxslərə gətirilən cərmənin miqdarı 60 min manatdır. 60 min manat, yəni minimum əmək haqqının artıq, belə deyək də, haradasa 6 min misli, yəni 6 bu çox ciddi rəqəmdir. Yaxud da yenə bir başqa məqam, hüquqi şəxslərin bilirsiniz ki,
kanunvericilikte kanun karşısında beraberlik, yani aynı norma, aynı tedbir meselesi. Şimdi siz jurnalist olarak bu veya diğer formada bir sorgu gönderdiniz. Sorgunuza cevap vermediği zaman devlet kurumunun, yani size informasyon vermediği zaman onun cerme olunma haddi maksimum 200-300 manattır. Ama siz bir grant aldınız ve bununla bağlı informasyonu devlete vermediniz. Bu zaman sizin hukuki şahs olarak cermeniz 15 bin manattı, fiziki şahs olarak 3 bin manattı. Yani burada yine kanun karşısında aynı aynı meseledir. Bir devlet tarafı informasyonu vermir, bir de vatandaş tarafı informasyonu. Birinde cerme 300'dü, birinde 3 bin ya da 15 bindi. Demek istediğim bu beraberlik hukukunu tetbik olunan zaman bu meseleler nezere alınmır ve çok ciddi, yüksek cermeler müeyyen olur. Cermelerin müeyyen olunması ümumi ölkü iqtisadiyyatı baxımından qiymətləndirilməlidir həm də. Yəni onun cərmə ona görə tətbiq olunmur ki, onu insanları ümumiyyətlə müflis edəsiniz. Cərmə ona görə tətbiq olunur ki, o inzibati pozuntuya bir daha yol verilməsin. Və o cərmə ödənə bilər bir cərmə olsun. İndiki halda qanunvericiliyə baxsaq, məsələn Azərbaycanda devalüasiya son 10 ayda 100%-dirsa, bizim inzibati xətalar məcəlləsindəki devalüasiya təxminən ben deyirdim 20.000%'dir. Yani rəqəmlərin dəyişmə baxımından deyirəm. Yani adekvat deyil, dünənə qədər mövcud olan normal. Daha çox bunlar nədir? Cəmiyyətin gözün qırmaq, qorxutmaq yaxud da elə bir duyğu yaratmaq ki, bax, hər dəqiqə hər şey nəzarət üstünüzdədir. Və son zamanlar çox da pratik olaraq geniş tətbiq olunmağa başlayıb. Elə yalantı, görüntü yaranır ki, büdcə boşluqları cərmələrlə doldurulacaq. Bu aspektdən məsələyə yanaşdıqda tək bu deyil əlbəttə. Məsələn, qeydə qanunvericiliyi. Bilirsiniz ki, çox önəmli ictimai funksiya həyata keçirir qeydələr, eyni zamanda fondlar. Biz zaman zaman hər şeyi dövlətin üzərinə qoyub ondan nəsə gözləməmiz yanlış bir şeydir. Yəni cəmiyyət öz imkanlarını səfərbər edə bilir, xeyriyyətçiləri və s. Hansısa problemin həllinə sosial yönümlü daxildən bir həll axtarılır, tapılır. Bu necə olur? Hər hansı bir fond toplamaqla, bir maliyyə toplamaqla, yəni iyanələr toplamaqla ya da ki, grant almaqla. İndiki halda grantın qeydiyyatı ilə bağlı, onsuz da keçən il qanunvericiliyə gətirən problemlər, bu il o qaydalar tətbiq olundu. Qaydalarda məlum oldu ki, məsələn, donorların qeydiyyatı ilə bağlı Nazirlər Kabineti noyabr ayında, dekabrın hətta əvvəlində, bu cəmisi bundan bir neçə gün öncə qaydalar müəyyən edib. Hansı sektor üzrə grant veriləcəyini ancaq dövlət qurumları müəyyən edəcək. Eyni zamanda kim Azərbaycanda rəsmi şəkildə donor kimi qeydiyyatdan keçibsə, yalnız o Azərbaycan hüquqi və fiziki şəxslərinə grant verə biləcək. Hər hansı bir grant üçün hər zaman yenidən registrasiya olunmaq şərti gətirilib. Eyni zamanda Azərbaycanda rezident olmayan, yerləşməyən, nümayəndəli olmayan heç kim donor kimi çıxış edə bilməyəcək xaric. Bu nə deməkdir? Bu, mən uzağa getməyim. 2013-cü ildə Azərbaycan ictimai sektoruna 80 milyon dollara qədər grant vəsaiti daxil olmuşdu. Bu, devlət və qeyri-devlət mənbələrindən. Bunun 28 milyon dolları birbaşa xarici mənbədən idi. Və siz bu qədər ölkədə dollar qıtlığı varkən, ixracat fərqi yaranıb və ümumiyyətlə, İdxalat yüksəlib, ixracat azaldığı zaman ölkəyə gələcək dollarların qarşısını bu cür almaq ya da digər valyutaların qarşısını bu süni metodlarla almaq və xüsusilə o təbəqəyə gələn ki, onlar heç onsuz da dövlətdən maliyyələşmir, onlar hər hansı bir kommersiya fəaliyyəti ilə də məşğul deyil, ayrı-ayrı sferaların inkişafına, təhsilə, səhiyyə, ondan kənd təsərrüfatına, demokratik sektorun inkişafına, yəni mediaya və s. müəyyən vəsaitlər xərclənəcək. Bunların qarşısını almaqla əlbəttə ölkənin inkişafına, eyni zamanda ictimai nəzarət imkanlarının minimuma enməsinə aparıb çıxarır ki, məsələlər. O da dövlətin öz işləyişində, icra strukturlarının işləyişində, məhkəmə sisteminin işləyişində faktiki olaraq problemlərin daha erkən üzə çıxması və aradan qaldırılması imkanlarını məhdudlaşdırır. Əgər vətəndaş nəzarəti yoxdursa, ictimai strukturların nəzarəti olmayacaqsa, əlbəttə ki, problemlər daha da dərinləşəcək və bir gün o problemlər özü-özlüyündə qanqrinə çevriləcək. Bu baxımdan bu qanunvericiliyin çərçivəsində gətirilən normalar da çox məhdudlaşdırıcıdır. Ayrıca mənim diqqətimi çəkən bir digər normadakı, bu da iyanələrin qeydiyyatı ilə bağlıdır. İndiyənə qədər iyanələr qeydə alınmırdı.
Yani bir insan bir başkasına bir çıxarıb 100 manat iyanə verirsə, ki bəlkə bu müxtəlif formatlarda olabilir, ya da bir təhsil alana təqaüd verir, bunu haradasa qeydiyyatı aldırmağa ehtiyacı yox idi. Amma indi qanuna görə hətta bircə manat siz dilənçiyə pul versəniz, gərək o gedib qeydiyyata düşsün. Əgər bu hüquqi şəxs tərəfindən verilibsə, yaxud da hansısa qeydiyyə siz 1 manat iyanə bağışlamaq istəyirsiniz, o qeydiyyə sizin də bütün sənədlərinizin surəti ilə getməli dəliliyə nazirinə ki, o 1 manatı 15 gün içində qeydə aldırsın. Ya bu tip məsələ nədir? Xeyriyyəçiliyi əslində təşviq etmək əvəzinə artıq bundan imtina etmək. Bir çox hallarda xeyriyyəçilər öz adlarının gizli qalmasını istəyirlər. Belə olan halda siz məcburən bunu deşifrə edirsiniz və deşifrə etdiyiniz zaman əlbəttə bu da xeyriyyəçiliyin inkişaf etməz. Ayrıca iyanələrlə bağlı 200 manatdan çox iyanənin hökmən bank vasitəsilə tətbiq olunması, verilməsi və alınması şərtinin qanunvericiliyə gətirilməsi də Azərbaycan praktikasında biz bilirik ki, çox da banklarla işləməyi vətəndaşlar sevmir. Bunun müxtəlif səbəblər ola bilər. Əlbəttə, bu qanunvericiliklər yaranarkən burada məqsəd kimi göstərirlər ki, terrorizmin maliyyələşməsinin önlənməsi və s. Bunlar anlaşılandır, amma siz cəmiyyətdə heç vaxtı terrorist və ya terroristi maliyyələşdirən bunu aparıb qeydiyyata aldırmayacaq. Yenə də bir formada bunu eləyəcək. Deməli, siz əslində legitim fəaliyyət göstərən sferanı daraldırsınız. Bu legitim fəaliyyət nəticə etibarilə uşaq evlərinə gedən yardımlar, yaxud da ayrı-ayrılıqda az təminatlı ailələrin uşaqlarına hansısa təşəbbüskar, deyək ki, aktiv insanların, iş adamlarının birləşərək verdiyi təhsil dəstəkləri, təqaüdlər, yaxud da yenə fərqli sferalarda ola bilər, müəyyən sosial problemlərin həlli, kənd yollarının düzəlməsi, suyun çəkilməsi və s. ki, bunlar öz aralarında bir fundraising, yəni pul toplama aksiyası apara bilərdilər və bunu eləyə bilərdilər. İndiki halda bunların hamısı iyanə sayıldığı üçün bir formada legitimləşdirilmədən, yəni Ədliyyə Nazirinə qeydiyyatdan keçmədən mümkün olmayacaq və qeydiyyat üçün də bir sürü sənədlər lazımdır. Bu da alacaqlar mı, almayacaqlar mı, ayrı bir problem. Yəni insanlar təbii ki, biri var 100 manat verib arxasına baxmayasan və bilərsən ki, bu xeyir işə gedəcək. Biri var ondan sonra şəxsiyyət vəsiqəniz istənə, surəti istənə, notarial təsdiq istənə, əlbəttə deyəsiz, ki, başım ağrını durmaya dağırdı. Əskər bəy, müsbət istiqamətdə hansısa dəyişiklik yadınızdadırmı? Yəni, siz sualı başdan qoyduğunuz zamanda mən ilk düşündüm ki, bəlkə nəsə müsbət ağlıma gələ biləcək bir şeylər olar. Və çox düşündüyüm zaman sadəcə bir məqam diqqətimi çəkir. Bu, qanunsuz sərhəd sahil boyu ərazilərin işğal olunması ilə bağlı ki, qanunsuz olaraq orada ev tikilir və ya zaborlar çəkilir. Bununla bağlı qanunvericiliyə gətirilən, xüsusilə rəsmi şəxslərə gətirilən, deyək ki, cəzalandırma sanksiyaları ki, nəzərdə tutulur. Bunlar hər halda müsbət aldı. Amma bunun paralelində yenə bir təhlükəli məqam da var. Bu da bugünə qədər bilirsiniz Azərbaycanda, Bakı şəhərində sadəcə, son statistikanı mən dünən öyrəndim, yarım milyon ev qanunsuz tikilib. Yəni, torpaq və ya ev, yarım milyon insan, 500 min. Və bu 500 min insanın ya torpağa sənədi tam deyil, yaxud da əmlak çıxarışı yerində deyil, yaxud da o binanın tikilişindən sonraki bir rəsmi sənədlər alınması yerində deyil. Və buna baxmayaraq, bilirsiniz ki, qanunvericilikdə cinayət məsuliyyəti gətirildi bu il. Qanunsuz tikilən və ya zəbt olunan torpaqlara görə artıq hər bir vətəndaş cinayət məsuliyyətinə cəlb oluna biləcək. Bu, ortada yarım milyonluq bir problem varkən qanunvericilikdə belə bir normanın gətirilməsi və bu problemin həllinə yönəlik heç bir addımın atılmaması bu növbəti il 2016-cı ildə süni problemlərin yaranmasına gətirib çıxara bilər. Süni problem nədir? Məsələn, ola bilər ki, hansısa rayon üzrə müəyyən istintak qrupları yaradılacaq və bunlar vətəndaşları sistemli şəkildə istintak orqanlarına çağıracaq ki, sənədi gətir, görək bu evi sən necə tikmisən. O sənədi aparıb göstərə bilmədiyi zaman ona cinayət işi açılacaq. Sonra, bu geriyə yəqin ki, şamil olunmayacaq. İndi məsələ odur ki, bu davam edən bir prosesdir. Yəni, pozuntu burada başlamaq tarixindən deyil, eyni zamanda, məsələn, ayın birindən sonra, əgər siz tutalım ki, 2016-cı il yanvarın birindən sonra, siz rəsmiləşdirmə şansınız yoxdursa, yenə də davam edən bir pozuntu var. Və burada davam edən pozuntunun tarixi keçmiş və ya indi anlamında heç bir əhəmiyyət kəsb edəməyəcək. Ən azından vətəndaşlar bununla bağlı ciddi şəkildə narahat edilə biləcək və mənim gözləntim, təəssüf ki, neqativ gözləntim budur ki, yaxın aylarda artıq kütləvi şəkildə bu tip cinayət işləri, bu tip cinayət işlərindən doğan şahid dindirmələri,
senedlerin toplanması veya senet toplanabilmemesi, bu da özlüğünde müəyyən sosial etirazlara aparıb çıxaracaqdır ki, bu özü de qanunvericiliyi biz təkmilləşdirə bilərik, problemleri önləmək üçün zamanında adım atılmalıydı. Ama bunların heç birini həll etmədən, herkes bilə-bilə ki, bugün əmlakın rəsmiləşdirilməsi, torpağın rəsmiləşdirilməsi, dırnaqarası şapkasız veya rüşvətsiz mümkün değil. O zaman ya da bunun yolları olduqca çətindir, asan xidmət istisna olmaqla bugün bu veya digər formada herkes bundan əziyyət çəkir. Bir olan halda siz bu problemi həll etmədən bu cəzanı gətirmək faktiki olaraq bir növ mövcud olan problemi həll etmədən o problemi yaşayanların hamısını cəzalandırmaqacaq. Gənc evlənib, ailə qurub, deyək ki, müəyyən bir iki otaqlı, bir otaqlı mənzildə iki ailə, ata, ana veya bacı, qardaş və gənc ailə bir arada hökmən bir yerə çıxmalıdır. Rəsmi olaraq imkanı yoxdur, qeyri-rəsmi olaraq dövlət ona ev vermir və s. Öz imkanları ilə bir otaqlı bir ev tikibdir bir yerdə də, rəsmi şəkildə də olmasa yenə də gedib bələdiyyədən torpağını alıb tikib məsələn. Amma deyək ki, bütün o sənədlərini toplaya bilməyib, çünki hər birində müəyyən bir gözləntilər olub onu eləyə bilməyib. Bu adamın günahı nədir? Bu yaşamalı deyildi mi? Və bu aspektlər bugün də davam edəcək. Yəni, yenə də bu problem çözülməyib. Bu baxımdan da indi müsbət məsələləri toxunduğum zaman əslində bunun da içərisində yenə bir mənfi çalar gəlib çıxır. Əskər bəy, bu il 2015-ci ildə biz vətəndaş cəmiyyəti fəalları və jurnalistlərin o sensasion həbslərinin şahid olmadıq. Düşünmək olar mı? Vəziyyət bir qədər yaxşılaşıb. Sensasion olmadı, amma məsələn daha keçən ay Fuad Qəhrəmanlının həbsi, hansı ki bu o da bir blogerdi, baxmayaraq ki bir siyasi partiyanın eyni zamanda müavinidir. Bu ciddi məsələdir. Yəni adamın həm də ona görə həbs edirsiniz ki, ifadə azadlığına görə. Mən ona görə onun adını çəkdim ki, ifadə azadlığının daşıyıcısı sadəcə jurnalistlər deyil. İfadə azadlığının daşıyıcısı siyasətçilərdir də, vətəndaşdakı digər insanlardır da və onların bir Facebook statusuna görə, ki bu media ilə əlaqəli olduğu üçün deyirəm, onun məsələn bir Facebook statusuna görə həbsə atılması və o statusu mən bir hüquqşünas kimi incələmişəm, orada hər hansı bir çağırış yoxdur, yəni 200, o cinayət məcələsində nəzərdə tutulan nə 281-ci ya nə də 283-cü maddə, yəni o ayrı seçkiyə çağırış falan yoxdur, yəni faktiki olaraq belə deyək də insanları ifadə etdiyinə və ifadəsini tənqidi ifadə etdiyinə görə hansı ki onun hüququ olmalıydı. Avropa Məhkəməsinin bununla bağlı elementar çoxlu qərarları var. Xüsusən siyasi şəxslərin tənqid etmə azadlığının sərhədləri genişdir. Və bu da siyasi şəxsdir və siyasi şəxs bunu tənqid obyekti geniş ola bilir. Bunları nəzərə almadan şəxsi həbsə atmaq ciddi problemdir. Ayrıca bu il Xədicə İsmailə hökm oxundu və Azərbaycan jurnalistikasında kifayət qədər yaxşı araşdırmalara, dərin jurnalist araşdırmalarına imza atan bir şəxs kimi problemdir. Daha dünən Rauf Mirqədirova 6 ilə həbs oxundu, hansı ki onu düzdür, 2014-də tutmuşdular, amma məhkəməsi dünən yekunlaşdı və ona 6 ilə həbs cəzası düşünürəm ki, onun həbs olunma motivinə görə artıq Leyla Yunus, Arif Yunus azadlıqdaykən bunu bilavasitə o işin davamı kimi həbs etmək və yenə də həbsdə saxlamaq özü anormallıqdır və ciddi şəkildə Rauf Mirqədirovun ümumiyyətlə hər birimiz tanıyırıq, vətənə millətə xəyanət edən bir xarakteri yoxdur, daima bunun mübarizəsini aparmış bir adamdır, amma bəlli olur ki, yəni bu proseslər tam aydınlaşmadan şəxs həm artıq 18 ayda həbsdədir, həm də bugün artıq 18 aydan sonra rəsmi şəkildə 6 il həbsə məhkum olundu. Azərbaycan sosial mediası bu baxımdan deyərdim ki, 2015-ci il əlbəttə azadlıq mühiti baxımından hələ də azadlığını qoruyur. Digər kivlərdə bu baxımdan xeyli problemimiz var. Xüsusən kivin maliyyə dayanıqlığı, iqtisadi dayanıqlı olmadığı üçün kivlər bu və digər formada tərəfdir. İstər müxalif tərəf olsun, istər iqtidar tərəf olsun, istər hansısa oliqarx tərəf olsun. Amma sosial media hələ ki pluralizmini qoruyub saxlaya bilib. Düzdür, orada da artıq özünün senzuraları var və hər kəs bilir ki, bir gün yazdığı statusa görə harasa dəvət oluna bilər və hətta həbs təhlükəsi ilə üzləşə bilər. Artıq bununla bağlı bir məhkəmə qərarı var, Lənkəran məhkəməsini bilirsiniz. Facebook statusuna görə keçmiş bank əməkdaşına həbs cəzası verdilər. İkincisi, artıq Fuad Qəhrəmanlı həbs olunubdur. Düzdür, hələ məhkəmə qərarı yoxdur ortada, amma yəni buna görə həbs olunub. Bir sözlə, sosial şəbəkənin özündə də bir qara kabuslar dolaşır.
Ama yine de eğer biz demeli meselenin mahiyetini ümumi aspekte götürsek, kısmen azad olan tarafımız helak olurdu. Ərəzqəbrə, bu il 2014-də həbs olunan, siz də vurguladınız, Leylə Yunus və Arif Yunus həbsdən azad edildi və belə bir fon yaranmışdı ki, növbəti əhv fərmanında biz digər həbsdə olan jurnalist və vətəndaş cəmiyyəti fəallarını azadlıqda görəcəyik. Amma son fərmanda, son əhvlə bağlı son qərarda biz o adları görmədik. Sizdə hansı təəssürat yarattı? İlin sonunda verilmiş bu qərar? Doğrusu, mən əslində son 2 ildə baş verən, aparılan xüsusən ictimai siyasi yönümlü siyasətləri çox diqqətlə analiz etdiyim üçün, izlədiyim üçün mən çox da pozitiv gözlənti içərisində deyildim, yəni aydın şəkildə deyim. Çünki Azərbaycan bir seçim edib. Azərbaycan iqtidarı ya qərbə qarşı olmaq, Rusiyanın yanında olmaq, yaxud da bunu artıq açıq şəkildə rəsmilər dediyi üçün mən də buradan rahat deyirəm, ya da Qərbin yanında olub Rusiyanın işğal siyasətlərinə, istər Kırımda olsun, istər Ukraynada olsun, indi hal-hazırda türkmənlərin başına tökdüyü bomba olsun, buna qarşı gəlmək. Azərbaycan nədənsə, bilmirəm, bunun obyektiv səbəbi yoxdur mənə görə, amma Rusiyanı seçdi. Rusiyanı seçdiyi üçün Rusiyaya qarşı sanksiyalar var təbii ki, sanksiyalar xüsusən Amerika mənşəlidir və Avropa davam elətdirir. Buna görə son günlər Azərbaycan da bu kateqoriyada qiymətləndirilir və Azərbaycan rəsmilərinə qarşı hətta bir risk kongresdə qanun layihəsi nəzərdə tutulur ki, viza məhdudiyyəti və digər məhdudiyyətlərin tətbiq olunması. Və bu gözləntilər cəmiyyətdə daha çox idi ki, həm Amerika ilə deyək ki, zidləşməni dərinləşdirməmək, həm də vətəndaş cəmiyyətinə bir barış əl uzatmaq. Xüsusən də Leylə Yunusun və Arif Yunusun artıq məhkəmədən azad olunması bu gözləntiləri çox irəli apardı. Təəssüf ki, dünən imzalanan sərəncamda 210 nəfər az insan deyil, onlar da əlbəttə ki, bəlkə də böyük çoxunun ehtiyacı var idi və azadlıqda olmaq. Ayrıca onu deyim ki, Azərbaycan məhkəmə sistemində problemlər var ki, tez-tez bu fərmanlar, bu sərəncamlar imzalanır. Yəni, normal ölkədə əgər məhkəmə sistemi ədalətli olsa, orada cəmiyyətin ümumiyyətlə əf və ya amnistiya gözləntisi olmaz. Deməli, bizdə hüquq mühakimə sisteminin problemi çox dərindir ki, tez-tez, ildə bir dəfə, bəzən iki dəfə biz əfsərəncamları görürük, bəzən də amnistiya görürük. Bu baxımdan mən prosesi ümumiyyətlə müsbət qiymətləndirirəm, amma bunun içərisinə cəmiyyətin və eyni zamanda beynəlxalq ictimaiyyətin vicdan məhbusu kimi bildiyi təxminən sayları 90-a və ya 90 civarında olan insanların heç birinin daxil edilməməsi və o insanların içərisində hamımızın tanıdığımız İntiqam Əliyev kimi deyək ki, dəyərli hüquq adamının, Anar Məmmədli kimi ictimai aktivin, hansı ki, o çox ciddi, yaxşı fəaliyyətlə məşğul idi seçki prosesi ilə bağlı. Xədicə İsmail kimi jurnalistin, eyni zamanda Seymur Həzi kimi bir jurnalistin, Pərviz Həşimli kimi bir jurnalistin və digərlərinin, yəni adlarının çəb Tofiq Yaqublunun, Yadiyyə Sağın və s. adlarının düşməməsi əlbəttə o gözləntilərin əslində boşuna olduğunu göstərdi və eyni zamanda bu 2016 üçün də bir impuls, bir ipucu verir ki, 2016 daha sərt olacaq. Yer gəlmişkən, 2015-ci ildə biz həm də parlament formalaşdırdıq və bu parlamentin bizə ilk sürprizi bayaq vurguladığınız qanunvericiliyə gətirdiyi məhdudiyyətlər oldu. 2016-cı ildə nə gözləyirsiniz? Bu parlament bizə nələr vəd edir? Doğrusu, insan hüquq və azadlıqlarının vəziyyəti, o cümlədən siyasi vəziyyəti iqtisadi proseslərsiz qiymətləndirmək çox çətindir. Azərbaycan bir il ərzində 100% öz pulunun dəyərini itirdi. Bu çox ciddi və sistemsiz verilən bir qərar oldu Mərkəzi Bank tərəfindən. Bu cəmiyyətdə müəyyən problemlər yaradır. Bugün də yaradır. 2016-da dövlət büdcəsi keçən ilə nisbətən, 15-ə nisbətən 11 milyard dollar azalır. Dollar nisbətində varsa. Bu, əlavə problemlər yaradacaq və belə olan halda idarə etmə əgər vətəndaşların hüquq və azadlıqlarına yönəlik, daha çox o cümlədən də Milli Məclis qəstlərə gedərsə, təəssüf ki, yaxşı şeylər proqnozlaşdırıla bilməz. Çünki vətəndaşın bir yerə qədərdir dirənci, oradan o tərəfə əgər heç itirəcək bir şey yoxdursa, o problem yarada bilər. Mən idarə edənləri, xüsusən parlamenti, qanun çıxaran tərəf olaraq, qanun yaradan tərəf olaraq daha sağduyulu olmağa, prosesləri düzgün oxumağa və vətəndaşları gərəksiz yerə gərilmə çəkməməyə çağırıram. 2016 onsuz da idarə edənlər üçün də çətindir, olunanlar üçün də çətin olacaq. Həm iqtisadi aspektdən, həm bölgədəki regional hərbi qarşıdurmalar aspektindən, həm də siyasi qarşıdurmalar aspektindən. Heç olmasa vətəndaşımızla cəmiyyətimiz
vətəndaşımızla idarə etməmiz barışıq içində olmalıdır ki, bu ili keçirə bilək. Təşəkkür edirəm, Əsgər bəy. Mən təşəkkür edirəm, çox sağ olun. Bu dəfə biz 2015-ci ildə insan hüquq və azadlıqlarının vəziyyətinə müəyyən qədər işıq salmağa çalışdıq və təəssüflə vurğulayaq ki, 2015 bizə heç də yaxşı hadisələr gətirmədi. Amma ümid edək ki, 2016-cı ildə ən azından hansısa məhdudiyyətlərin şahidi olmayacaq. Heç olmasa, mövcud qanunvericilik sayəsində öz hüquq və azadlıqlarımızın təmin olunmasının şahidi olacaq. Sağ olun, 2016-cı ildə görüşənədək.